Əs-səlamu aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah da dualarımızı qəbul eləsin. Biz dünən duadan danışmışdıq, duanın gözəlliyindən. Əd-dua silahul mümin, dua müminin silahıdır. Min əzəmil qurbət və əftalut ta'at. Allaha ən əzəmətli yaxınlaşma, ən fəzilətli itaət, Allahın sevdiyi itaət duadır. Çünki sən dua edərkən Allah da həqiqi mənada qul olmaq, qulluğunu izhar edirsən. Çünki Allah Taala səni ona qul olmaq üçün yaradıb, Allaha boyun əymək üçün yaradıb. Rahat bir ibadət, çoxlu bir dəstəmaza da gərək yox, çox çətinliyə də gərək yox. Sadəcə dilini tərpədirsən, qəlbini yönəldirsən, əlvi qaldırırsan, deyirsən ki, ya Rab. Dua fəziləti çoxdur, amma bu fəziləti dua edən insan bu mənaları qəlbən hiss etməlidir ki, dua edərkən həm dualar qəbul olsun, həm də doğru dua etsin. Dua edən insan bunları bilməlidir. Birinci, sən dua edərkən bil ki, sən Allahın əmrlərinə tabi olursan. Çünki Allah da Quran-ı Kerimdə buyurur, Ğafir surəsi 60-cı ayda, وَقَدْ رَبُّكُمْ اُدْعُونِ اَسْتَجِبْ لَكُمْ Rəbbiniz buyurdu ki, mənə dua edin, dualarınızı qəbul edin. Dua gündəlik insana vacibdir. Gündəlik insan bunu etməlidir. Sadəcə ehtiyacı halında yox, əksinə, hər gün vaxt ayır dua üçün, yol gedərkən, evində oturarkən, çünki bu sənin üçün vacibdir. Sən Allahın əmrinə boyun əyirsən, Allah öz qulluq, Allahın bəndəsi qulun olduğunu dili ilə etiraf edirsən. Həmçinin o kəslər ki, Allahdan istəmirlər, Allahdır onlara qəzəblənər. Dua ən əzəmətli itaətdir. Ən əzəmətli, ən fəzilətli yaxınlıqdır. Çünki dua ibadətdir. Ona görə də bunu tez-tez yerinə yetirmək lazımdır. Və düşünmək lazım ki, sən dua edərkən ibadət halında sayılırsan. Dua sadəcə sənin istəməyinlə deyil, sən dua edərkən ibadət halındasan. Allaha qulluq halındasan. Allaha həqiqətən onun həqiqi qulluğunu olduğunu duaları ilə, bu gözəl ibadətlə Allaha bildirmiş olursan. Allaha ən gözəl yaxınlıq. Əgər sən bilmək istəyirsən ki, Rəbbinə yaxınsan, Rəbbini tanıyırsan, o zaman nə? Sənə düşənlə əlini qaldır. Qəlbən hiss edərək, Allaha yaxınlığı hiss edərək, Allahın rəhmətini, neymətini qəlbində hiss edərək dua elə. Allah tərə buyurur, وَإِذَا سَأَلَكَ عِبَادِ عَنِّي Qullarım, mənim barəmdə səndən soruşsalar, فَإِنِّي قَرِيب Mən yaxınam, dua edənin duasını qəbul edərəm, mənə dua etsinlər. Mən də onların dualarını qəbul edim. Mənə iman gətirsinlər. Allah da Əl-Bəqərə surəsi 186-cı ayədə buyurur. Həmçinin dua təkəbbürlüyün müalicəsidir. Və ən çirkin, ən təhlükəli xəstəlik nədir? Təkəbbürlük. O təkəbbürlük insanı haqqa tabi olmağa mani olur. Və asi olur insan. Bir insan dua edərkən onun qəlbindən o təkəbbürlük gedər. Çünki uca Allah aciz olduğunu etiraf edir. Buyurur sallallahu aleyhi ve sellem: "La yedhulul cennete men kana fi qalbi misqala zarrat min kibr." Qəlbində zərrə qədər təkəbbürlü olan cənnətə girməz, peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur. "El-kibru batalul haqq və ghamtun nas." Təkəbbürlük haqqı inkar etmək, insanlara xor baxmaqdır. Dua edən insan təkəbbürlük onun qəlbindən gedər, çünki öz zəlilliyini, öz zəifliyini, acizliyini Rabbul aləmin Uca Allah qarşısında etiraf edir. Həmçinin dua, insanın qəlbindən sərtliyin getməsi üçün ən böyük səbəbdir. Allah təala bəzən bəndlərini imtihana çəkir ki, o imtihandan çıxsın, Allah onu sevsin və imtihana çəkir ki, onun duada o dualarını eşitsin, gözəl, səmimi qəlbdən, hıçqırtı ilə, ağlayaraq, göz yaşları ilə, O qəlbən edilən duaları uca Allah təala eşitsin. Çünki qəlbin sərtləşməsini aradan qalxması üçün ən böyük nədir? Səbəbdir. Baxın, Allah təala Quran-ı Kərimdə buyurur, Ən'am surəsi 43-cü ayədə, فَلَوْلَا اِذَ جَاءَهُمْ بَأْسُنَا تَدَرَّعُوا Varı onlara deyir, bəla gəldiyi zaman yalvaraydılar
Vələkin qasat qulubuhum, amma onların qəlbləri sərtləşdi və zəyyənə ləhumu şeytanu məkənu yəmalun, etdiyi çirkin əməlləri şeytan onlara yaxşı göstərdi. Fələv ənnəkə tədərrəxtə ilə Rabbik, vaxta şiddə, əgər çətinlik anında sən Rəbbinə yalvarsan, lətəxərrəkə qalbukə, sənin qəlbində həyəcan başlayar, hərəkət başlayar, və zələt qasvatuhu və qəlbindən sənin o sərtlik çıxıb gedər. Çünki sən Rəbbinə yalvarırsan. Yalvarmaq, həqiqətən də gözəl formada yalvarmaq insanın qəlbinə rahatlıq gətirir. Həmçin Allaha dua insanı əzabdan qorunması üçün ən böyük səbəbdir. Əgər duamız olmasaydı, bizə çox-çox bəlalar, müsibətlər baş verərdi. Allah təala buyurur, قُلْ مَا يَعْبَعُ بِكُمْ رَبِّهِ لَوْلَا دُعَاءُكُمْ Əgər sizin duanız olmasaydı, Rəbbiniz qarşısında sizin nə dəyəriniz olardı? فَخَدْ كَذَّبْتُمْ فَسَوْفَ يَكُونُ لِزَامَ Yəni, nə dəyəriniz olardı? Furqan surəsi 77-ci ayə. Əgər sizin duanız da olmasaydı. Çünki sən dua edərkən ibadət halındasan, sən çünki dua edərkən nə qədər səndən bəlalar, müsibətlər uzaq olur, sən bilmirsən nə qədər fitnələrdən, nə qədər gözləymələrdən, nə qədər cadulardan, şər insanların nəfsindən sən o dualarınla qorunursan, bəlkə sən bunu bilmirsən. Nə qədər ağır xəstəlikləri uca alaqlara səndən uzaq eləyir, sən bilmirsən, sən ona görə düşünmə ki, mən dua etdim, duam qəbul olmadı, o duanın müqabilində nə qədər çirkinliklərdən, bəlalardan Allah səni uzaq eləyir. Ona görə də nədir? Peyğəmbərimiz s.ə.v. buyurur, Əd-dua yənfə mimmə nəzəl və mimmə ləm yənzil. Enmiş və enəcək bəlaya qarşı dua faydalıdır. Ey Allahın bəndləri, duaya sarılan s.ə.v. buyurur. Həmçinin xoş anında Allaha dua et ki, şiddətli halında, çətin halında Allah səni yada salsın. Sadəcə dua xoş çətin anda deyil, əksinə. Mən sərrə və ən yəstəcibə Allahu ləhu ində şədəyid. Kim istəyirsə ki, çətinlik anında Allah təala onun dualarını qəbul etsin. Fəl yüqfiru dua firraxa xoş anında, xoşbəxt anında, rahat anında çoxlu dua etsin. Çoxlu dua et ki, yaxşı anında, çətin anında da uca Allah təala səni yada salsın. Ona görə də Rəbbimiz dualarımızı qəbul eləsin. Bu dualar barəsində qısa faydalar idi, istədim sizlərlə bölüşüm. Allah təala dualarımızı qəbul etməklə bizləri sevindirsin. Allah təala bizlərə dua qapısını açsın. Kimə dua qapısı açılıbsa, ona bütün xeyir qapıları açılıb, dua qapısı açılmaq, yəni gün ərzində çox-çox dua edir. Unutmur. Çünki dua özü Allaha yaxınlıq, dua özü Allaha qulluq, dua özü Allaha möhtac olduğunu etiraf eləmək, dua özü sənin ibadət halında olmağın deməkdir. Rəbbimizə şükürlər olsun. Uca Allah təala bizlərə dua qapısını açsın. Amin.